Ümumdünya Səhiyyə Təşkilatı bu günədək koronavirusa yoluxanların sayını açıqlayıb. Belə ki, 97 ölkədə 102241 nəfərdə yoluxma aşkarlanıb ki, onlardan da 296 nəfər yeni yoluxanlardır. Koronavirusdan ölənlərin sayı isə 3497 nəfərə çatıb və yeni ölənlərin sayı 31 nəfər təşkil edir. Virusdan sağalanların sayı 57624 nəfərdir. Yeni sağalanların sayı isə 1500 nəfər təşkil edir. Koronavirusun aşkarlandığı ölkələrdən ilk beşlikdə birinci yeri Çin tutur. Çindən sonra Cənubi Koreyada virusun ən çox aşkarlandığı ölkələrdəndir. İlk beşlikdə İtaliya, İran və Almaniyada yer alır.